Hanım, sizin mahnılarınızda yani hezin esas mahnılarda yani sırf romantik ruhu mahnıları beslenirsiniz siz. Ama zahiren yani bunu demeyi bence yerine düşer. Siz çok ciddi, konkret bir insan tersiyle bağışlarsınız. Çok maravlı. Tabiyeten özünüz mahnılarınızdaki yani Eldar Mansur'un özünüz sizin. Herhalde her adam özünü yazır hemşe. Yani ki ben inanmıram mesela bir adam başkasını yazsın. Ben eğer neyse yazmışamsa, neyse mesela göstermişim söz yazısında o şahsen benim özüme aitdir. Yani ki təbiyyata münasibetim, insanlara münasibetim var. Ümumiyyum bütün hayata münasibetim. Yani yaradıcılık buradan gelir. Yani ben inanmıram öyle şey ki mesela bir adam başkasını yazsın. Yani benim öz dünya görüşüm var, benim öz her şeye münasibetim var. Yani ben ona öyle öz münasibetim hem şey yazıram, özümü yazıram. Yani ki bu böyle bir şey. Ümmetle sizce romantika ne demek? Herkes bir şeyle görür romantikasını. Romantika indi bana bakanda ensiklopediye baksam mesela böyle de yani ki hayalperest yani böyle de. Yani, esasen değil gençlerde o daha çok olur yani ki onlar gençler daha çok hayal koşturuyorlar, arzuluyorlar nelerse ve hayal kimi bir şeyler çok koşturuyorlar ve onu öyle mesela bunlara bir nevi romantik deyirler, romantik deyirler. Benim alemde mesela romantikanın yaşı daxili yoktu mesela. Romantika nedir? Məhəbbət deməkdir. Məhəbbət nə deməkdir? Yəni ki, insanın ətrafındakı, belə baxanda, hər gözəl bir şeyə, qəşəng bir şeyə onun məhəbbətidir, münasibətidir. Məsələn, yaxın bir adama məhəbbətidir, təbiətə məhəbbətidir. O, belə bir şeydir. Romantika, bilmirəm, mən valla bu romantika deyə bilmərəm, məsələn, çox, onu daha çox şair yazışıdır, məsələn, onlar deyə bilər. Mən gəl, bəstəkərdir, rəssam da ancaq öz yarattıkları mesela ressam Malbert'i koyur mesela Kraskar'ın ikisinden şekil çekir. Bestekar da ki musikçin yazır. Şimdi kime ne ter o mesela münasibet götürürse yani ki kim nece hoş değilse mesela o, her adam mesela bir cüre kavramağı var. Baxırlar deyirlər, ha, burada musiqi, məsələn, dəniz göstərir, yəni ki, çox romantikdir və yaxud rəssamın bir əsəri. Hər adam, məsələn, özünün öz münasibəti var, necə qarşılayır bu şeyi. Və belə. Sizcə, şən mahnılarda romantik olabilir mi? Bəli. Məsələn, mahnının şən olmağı və yaxud qəmgin olmağı romantika. Hər adam, məsələn, mən insanda, belə baxanda, hər bir insan. Həm qarqara vaxtı olur, həm şən vaxtı olur. Amma bu, yenə belə baxanda bir adamdır. Yəni ki, həmin mənim daxilimdə həm deməli, şən nastroyeni var, həm də ki, qəmgin nastroyeni, lirik nastroyeni ola bilər. Bu, belə bir şey. Bu, mənim yəni ki, normal bir şeydir. Yəni ki, ancaq lirikanı romantika demə düzgün deyil. İnsanın itirdiği bir kederi taktığı iki sevinç üsteleyebilir. Razılaşırsın mı? Yani her hansı bir itki? Yok. Ben buna razı değilim. İtkidir. Baxır nəyə itirirsən. Bir vaxt ki, karandaşdır, avtarıçqadır, pozandır, belə-belə şeylər itirirsən. Bir də var, məsələn, yaxın adamı itirəndə adamı doğrudan kədəri gəlir. Heç bir məsələn sevinclər məsələn o adam itirəndən sonra məsələn səni heç cürə məsələn sevindirə bilməz heç bir sevinc. Yəni hərəsinin öz yeri var. İnsanın qəlbində həm ağ güşələri var, həm qaranlıq güşələri var. Yəni bunlar hamısı həmin insanın özünə aiddir. Yəni ki bunları bir-birinə əvəz eləmək mümkün deyil, düzgün deyil. Necə yəni mən yəni iki də sevinclə məsələn bir daha kədəri yox eləyim, ola bilməz elə şey. Hər şey iz salır məsələn. Hamısının izi qalır. Məsələn, hər hansı bir cərrahi əməliyyatından sonra bir görsək ki, şıram qalır, iz qalır. Bu da insanın məsələn qəlbində məsələn yaxşı şeylərdən iz qalır, pis şeydən də iz qalır. Yəni bunlar normal bir haldır. Sən öləndəmsə, yəni Allah rəhmət eləsin. Siz ananızla bağlı gecə zəngləri müsəksədə yıllayacaqsınız. Mən sizə elə günlərdə, ananızı gördüyünüz günlərdə yaradım. Yəni
Onu bir sen yaratmışam dedi, ben yaratmamışam. O Allah Teala tarafından gelip, yani benim həminki anda olan, həmin o nastroyeni deyirlər. Yani ki, həmin anda olan nastroyenimdir, o geldi. Mənə gəl ki, Allah Teala'nın ve anamın ruhunu mənə bəxş etdiyi bir melodiyaydı, o, onların şərəfinə. Bəbəli. Var ki, Axan çaya yalnız birinci kere girdiler. Yani ki daha sonra ikinci kere de o çaya girmiyorlar ama ki hemen su da inandı. Yani o akıp gelir. Bu ömür müvekkatidir. Her şey ütler gibi bu dünyada. Bu müvekkatilikle yaşamak sizi korkutmak ki. Çetin değil ki yani bilirsiniz ki her şey müvekkatidir. Ömür de müvekkatidir. Yaşanan anlar her şey olup bitecek. Bu biraz sen bu romantikadan çok daha çok bu felsefeye aitti bu sual. Böyle bakanda her şey müvekkatidir. Mesela bu planet özü de gördüğümüz bu denizde, bu dağlarda, bu sema, yani ki bunlar hamısı böyle bakanda bir növ müvekkatli olabilir. Ama onlar bizden daha çok yaşayırlar. Biz çok az yaşayırız. Bize mesela Allah Teala tarafından 60 yıl, 70 yıl, 80 yıl. Mesela tahminen böyle bu kadar ömür verilir. Esas bu, sen bu ömrün daha çok olması değil, ömrü daha çok mənalı yaşama meselesi var burada da. Yani ki öyle bir iş eləyəsən ki, senden sonra bu şey kalsın, senden sonra nesel özünden sonra koyup gedəsən. Düzdür, özümüzden sonra evlatlarımızı koyup gedirik. Onlar bir növ bizim, mesela deyirlər, deyəndə deyir ki, filankes, filankes oğlu. Ya da bu familiyadır mesela, familiya mesela ardıcılığı gelir. O da müəyyən bir vaxtdır, 100 ildir, 150 ildir, 200 ildir. Sonra bunlar da yavaş itir batırlar, gelirler. Ama yarattığın eğer bir şey varsa, elə bir şey yaradıb qoyursa, özündən sonra gelirsənsə, o uzun iller yaşayırsa, mənə gəlir ki, o uzun ölməz deyilir. Yani ki, sən, ne deyim sənə? Bütün hayatın mənası odur ki, mesela mənim özüm üçün mən deyim, mənim hayatın mənası odur ki, mənə gəlir ki, qurbanım Allah, mənə indi bəstəkarlığı bəxş eləyib. Çok minnettarım yani bu şeye. Yani ben istiyordum ki benden sonra hiç olmazsa benim bu kadar yazdıklarım hiç olmazsa bir mahnı uzun ömürlü olsun. Sözsüz ki. Yani ki bu halk mahnıları var deyirik. Bu halk mahnıları. Bu halk mahnıları ne şeylerdi mesela yazılır. Kimler taraf, kimse yazılı olur. Bəstəliyib bunları. Sarı gəlindü, nə bilim, aman ofsudu. Yani bu tipte mahnıları kimlerse bəstəliyiblər. Onların adı kalmıyor, ama mahnı kalır. O adamların ruhu çok güman ki, göyde mesela özleri için uçurlar o ruhlar. Herhalde onlar eşidir, o həmin o adamlar, həmin o ruhları, o öz mahnılarını eşidəndə mesela bugün de. Məlgər onlar sevinirlər ki, mesela bu şey doğrudan da uzun ömürlü olub və kalıb. Onlar nəsə eləyiblər bu hayatta özleri için. Niye öyle? Nizaminin şehirler neçə əsrlərdir yaşayır, özü yoktu. Yani biz hamımız düz deyilsin, o gelip gedirik biz ama ki, esas oldu ki özümüzden sonra ne koyar gidiyor? Teşekkür ederim. Budur. Çok maraqlı, eylemeli. Zahiren çok ciddi, yani mühkəm, əzilməz görkəm, Eldar müəllim. Neden korkur? O düzdür, her adam nedense korkur, her adam. Ben mesela sizin... O kadar pis şeyler görmüşüm ki daha hiç neden korkmuram. Yani ki korktuğum şeylerin çoxu benim başıma gelir. Ekseriyeti, yani ki adam mesela istemezdi o şeyler başına gelsin, korku belir. Çoxu başıma gelir. Mesela valideynlerimi itirmişim, başıma gelip görmüşüm. Yani ki en çok korktuğum buydu ki istemezdim mesela. Ama hayatın kanunudur. Bir gün gelen bir gün gider. Hal-hazırda en çok korktuğum şey hainliydi. Yani ki sana hainliydi, sen mesela kimese inanırsa, kimese mesela davirət edilsin, mesela o adamlar sana hain çıkılır, o adamlar sana satırlar. Mesela yaxşılıq elədiyin adam sana mesela dönür üzüvə, mesela sana bir şey, bundan bir şey yoktur. Yani deyim ki, ben böyle şeylere biganeyim, yok öyle deyim. Mesela adama çok pis təsir göstərir bu şeyler ve gəlirəm, bir de böyle premium smıslı korkudur bu, ama yani adam istemez böyle bir şey olsun. Yani ki yani korkuya benzer bir şeydi bu da. Mübariz insan sizinle. Ne ya? Mübariz insan sizinle. Meğer gerek her adam mübariz olmalıdır.
bu hayatta sen çok adam mesela çok adam mesela uşak hayata gelende sevinir. Bu doğrudan çok maralı bir şeydi böyle bakarda ama ki hiç kim onu düşünmür ki insan hayata gelenden onun ölümünün ruhsatı atışotu başlanır. Yani insan hayata gelen günden onun mesela ne varsa hayatının biteceğinin hesabı başlanır. Yani yani o saat akrabi başlayır işlemeye. Yani insan ölümüne doğru adımlar. Bəli, insan mesela ne kadar ki biz hayatta yokuz mesela. Olabilirsin mesela ana bətnində zaten mesela. İnsan düşünmür bu şeyleri. Yani məhəlgə en xoşbaxt anlar olardı. İnsan ki yeryüzüne geldi, onun həmin gündən başlanır deməli əziyyətləri. Yani insan faktiski məhəlgə gəlib bu həyata gəlib əziyyətlərlə qatlaşmaq üçün. İnsan gəlib bu həyata əziyyətləri dəf eləmək üçün. İmtihanlardan keçmək üçün. Hə? Sınaqlardan keçmək üçün, imtihanlardan keçmək üçün. Əsas budur. Mən məsələn alab deyim, öz incəsənətimizdə də yani ki, incəsənət niyə görə deyilir? İncə. İncə yani nazik, yani zərif. Zərif bir yoldur, incə bir yoldur. Bu yolu bak ben için taş, suhurları görürsen de bu taş keseylerdim arası bazı yoldur. Geri eri geçersen ki ayaklarımı kesmeyesen, yıkılmayasın, ezilmeyesen. Onu öyle bizim bu sanat ince sanat değiller. Bak böyle. Güzel bir tarif oldu. Efendim gelin biraz musikimize kaydalım. Yani musikide, musikiyle sözün uygunluğu ne derecede sizin için vacipti? Yani ele vakti olur ki güzel bir musiki başlanır, hezin musiki ve insan özünü kökleyip tam romantik duygulara dalmak. Ve birden öyle mənasız yani sözlerle insan rastlaşır ki tamam yani çilik çilik olur. Bütün duygular, bütün romantik fikirler. Sizin için ne derecede vacipti musikiyle sözün uygunluğu? Ben bir daha söz diyeceğim, korkuram şairlerimiz incisin ama benim dostlarım da hamısı. Demek korktuğumuz bir şey yok. Yok, yani korkmuram. Yani ki korkuram olan hatırına değer yani bir şey. Ben öyle gel ki söz musikini bir balaca körlüyür. Söz bir balaca, her defa yok. Mesela esasen demiyorlar ki mesela bu 20. əsrin mesela ikinci yarısı ve bugünkü günümüzde olan böyle ancak mahnı janrını götürüyor da sözler demiyorlar ki söz yığımıdır. Bunlar poeziya deyir, bunlar fəlsəfə deyir, bunlar lirika deyir. Yani bunlar məhəllə gəlir ki bugünkü gündə müğənni çıxır səhniyə ağzını açıb bağlamaq üçün nəsə deməlidir. Və həmin o açıb bağlamaq üçün ağzını deyilən sözlərdir musiqinin üzərində. Mən bugün açığı bugünkü bu söz və musiqinin mesela bir ahəngini bunda görürəm. Yani ağzını açıb bağlamaq üçün. Çox tək-tək şeirlər olur ki, mesela doğrudan baxırsan, heç musiqi qar-qırağa mesela o söz səni bir təhir edir. O sözü sən fikirləşirsən, görsən sənin cızdağını çıxardır, səni yandırır o söz. Özündən asılı olmaya başlayırsa ağlamağa. Mən son vaxtlarda elə bir sözlər mənim rastıma gəlmir. Yəni ancaq dəyərli söz musiqinin dəyərini daha da artıra bilər də. Yəni elə dəyərli musiqi olur ki, o bu gün yoxdur. Bu gün elə bir zamanda yaşayırıq biz ki, yəni ki mən bu son 50 il zədirəm. Musiqi sözü üstələyib. Yəni ki musiqi sözdən çox qüvvətlidir. Mən gəldirəm heç kimizi məsumənlə. Mənim aləmimdə sənətin ən belə baxanda sənə, hər şaxəli insanı daha çox özünə cəlb edən sahəsi musiqidir. Rəsm əsəri andur. Məsələn, müəyyən bir and deyəndirsən həmin o portretin qarşısında, o şəklin qarşısında, ya da bir peyzajdır, nədir. 3 dəqiqə, 5 dəqiqə, 1 saat deyə baxa bilərsən. Ondan uzaqlaşdın, sənin yadından çıxacaq nəsə. Musiqi belədir ki, bir dəfə balaca bir melodiyanı eşitdin, beynində həkk oldu, istər-istəməz ürəyində oxuyacaq, fit çalacaqsa o temanı. Bax budur, söz yəni yadda saxlayarsan, musiqini yadda saxlamaq lazımdır, o özü özünə gəlir, yadda qalır, yəni yaxşı musiqidən gelir söhbət. Yadda qalır və sənə yaxın olur o musiqi. Bəs sizcə nə dərəcədə düzgündür? Şən notlar üzərində, yəni
ayrılıqla, istirab, həsrətlə bağlı sözlər deyəcə. Yəni, şən bir mahnıdır. Son zamanlar buna biz daha çox yəni, rast gəlinir. Şən bir mahnı başlanır, çox gözəl, ritmik bir mahnı və başlanır sözlər ayrılıqdan, istirabdan, həsrətdən. Nələcədə düzgündür? Yəni, burada da qeyri-tarazlıq var da. Bunun da təqsiri, mənə gəl, bir balaca bugünkü zamanın tələbinə uyğundur, yəni bu təqsiri. Çünki cəmaat Azərbaycan musiqisi həmişə lirika ilə bağlı olur. Həmişə lirik mahnılar, lirik havalar bizdə Azərbaycanda xalq tərəfindən daha çox sevilir, daha çox yaxın olur. Son zamanlar, məsələn, bütün milleti hamısını şan mahnılarla o kadar doydurublar ki, ister istemez mesela görsen, gelirsen bir müğənniyə mahnı verirsen, diyor şan mahnı olsun. Baxırsan, şehirlerin əksəriyyəti lirikadır. Öldüm, səni itirdim, ağladım, yıxıldım, məndən bilmem, budur söhbət. Ama görsen ki, ne kadar dikkat, üç podan bir gözün altında gidi, səni itirdim. Mənim bu adam sevdi ki, səni itirdim. Yani sözlərə baxan yoxdur, sözlərə qulansan yoxdur. Sözlərə qulaq asmırlar. Yəni, musiqidə əsas o ritm olsun, dambadurum olsun və buna əsas gəlib çıxmışız biz. Ona görə o musiqi ilə o sözlər düzgün gəlmirlər. O həmahənglik yoxdur orada. Çünki belə şeylərə hal-hazırda görürüm ki, qiymət verən də yoxdur. Məsələn, mən açığı baxıram son zamanlar, görürüm, gəlirlər yəni, başlayanda ki, mən üç podan bir qoz olsun, filan şey mən yazmıram. Çünki qabağında düzdür, mən yazırdıq, edirdik məsələ bir şeyləri. Yəni, lazımdır. Mən indi elə bir yaşa gəlib çatmışam ki, mən bu yaşda, məsələn, mən daha çox nə istədiyimi, nə istəyirəm eləmək, onu eləyirəm. Yəni, mən onun bunu, məsələn, istədiyini çalışıram, çox şey eləməyim. Çünki əsər əgər yaranırsa, rusların qəşəng bir sözü deyil, samovrajeni. Bu mənim samovrajeniyamdır. Özünüzü ifadə edirsiniz. Bəli, özümü ifadə edirəm. Yəni, mən budur əsas. Ha, belə. Siz ailədə üç qardaşsınız, yəni ən böyüksünüzsünüz, böyük qardaşsınız. Şübhəsiz ki, məsləhət üçün daha çox sizə üzr olurlar, kiçiklər, qardaşlarınız. Məsləhət vermək asandır. Məsləhət vermək hə asandır. Amma ki, hərdən görsən ki, otururam məsələn, hər halda mənə müraciət edəndəsə məsləhətimi alanda, mən dükkanı da öz oputumla zatlar nəsələ deyirəm, eləyirəm. Hərdən oturum özüm-özümə fikirləşəm, bəs mənə məsləhət kim verəcək, mənə məsləhət, məsləhət olsa, onu verəm, budur mənə bir bazı problem kimi. Məsləhət alanda kimi özüdürsünüz? Ya, ümumiyyətlə, məsləhət almağı, yəni, eləsi var ki, belə deyək, bir biraz zoru göndərəsək, özü sındırmır, yəni, kimləsə məsləhət alsın, kimisə qabağında gelin ki, yəni, mənə kimisə məsləhətinə ehtiyacım var. Mən qabaqlardır, atam, anam sağ olan vaxtı, onlarla məsləhətləşərdim. Onlardan sonra da heç kimlə də məsləhətləşmirəm. Yəni, düzgündür, yəni ki, otururam özüm-özümə, bərdən çox var. Xəyalımda, məsələn, bərə götürüb gəyərəm ki, yəni ki, elə bil ki, atam, anam sağdır. Həmin, məsələn, o nə ki, problemim var, o sualı özüm-özümə verəm. Elə bilirəm ki, məsələn, anam, atam oturub qarşımda. Onlar mənə cavab verirlər və müxtəlif variant cavablar gəlir. Sonra oturam, məsələn, özüm özlüyümdə onu seçirəm. Yəni, o cavabı. Ataq, deyim, kimdənsə gedir məsləhət. Məsələn, qıraqdan məsləhət vermək asan şeydir belə baxanda, amma ki, işin içini, mahiyyətini hər adam bilmir. Sənin daxili və ancaq səni yaxın adam, o yaxın olan adam ancaq hiss eləyə bilər. Qıraqdan baxan adam heç vaxt, nə qədər sən məsələn, kədəri, nə qədər səndə sən ağır bir hal olsa da, başqa adam sənin kimi yana bilməz sənin problemində, sənin kimi ağlamaz sənin problemində. Onu elə özün-özünə gəri həmişə bir çarə tapasam, amma budur. Siz daha çox öyrənməyim, yəni əsəbi çağlarınızda, o da bizə məlumdur ki, əsəbi olanda, yəni, neyiz, əhvalı rüyəniz biraz aşağı olanda təkliyə üst tutursunuz. Bir siqaret və təkliyə. Sigaret külqabı və Eldar Mansurov. Bu mənzərə Eldar Mansurovun yəni artıq əsəb olduğuna xəbər verir. Belə anlarda təklikdə Eldar Mansurova nə nəmiyyət edir? Mən vəbşə deyim sizə ki, belədir ki, mən doğrudadır, mən biraz qapalı adamam. Düz də oluram məclislərdə zətdə, amma yəni dostlaşına ilə gedib gəyirəm. Məsələn, çox çağırılan yerlərə də gedmirəm, xoşlamıram. Səsküyü xoşlamıram. Məsələn, ara sıra mən bu illəri hiç gəlməmişdim. Dənizə açıqa, birinci dərdə gəldim, bu indi çağırdı, doğrudan ləzzət eləyir.
Demək olar ki, ilin çox vaxtları, çox anlarında, elə bax qışda da da, görürsən maşını çəkirəm gələrəm dəniz qırağına. Qabaqlar gedərdim uzaqlara, Mərdəkana, Bilgə, yəni Şüvelan o tərəflərə gedərdim. Yəni yol çox uzun olduğundan hərdən görürsən tez-tez gələrəm bura bu tərəflərə. Burada məsələn otururam dəniz qırağında. Dəniz çox maraqlı bir şeydir. Dəniz adamı həmişə bu nervlərini sakitləşdirir. İndi hər hep bir cür məsələn şey. Mən məsələn çalışıram tək olanda, məsələn, nastroyen olmayanda mən çalışıram heç kimlə görüşməyim. Çünki mən açıq pis dərada ovqatım olanda mən bir adamla görüşmürəm də ola bilər ki mənim o pis ovqatım keçsin o adama. Əgər onun da məsələn keyfi yaxşıdırsa, məsələn görəcək mənim keyfim yoxdur. İstər istəməz nəsə ona bir minus gedəcək məndə. Çalışıram görüşüm. Verənçidə gəlirəm. Mənə siqaretdir. Bir də varsa çox vaxt dənizə gəlirəm. Dəniz qırağına gəlirəm mən. Düzdür, dənizdə çimməyi xoşlamıram. Qorxuram, üzə bilmirəm, onu öyrə. Amma ki, qırağdan diyanım məsələn, baxmağı xoşlayıram mən. Yəni ona görə qıcət qapalıdır. Təzə əsnasında görürsünüz bir çox qorxduğunuz məqamlarla biz üzləşdik. Təzə-təzə çıxır elə hamısı. Deməli üzməkdən də qorxursunuz. Yox, bacarmıram. Ya, qorxmuram, qorxuram. Sən məni güclə götürürsən, padvivas etsin o şey ki, mən yəni nədəsə qorxmuram. Mən həyatda heç nə qorxmuram. Məsələn, ölümdür, haqdır bu. Bir gün gələcək ki, məsələn, mən də gedməli olacaq. Yəni, əgər adam həyata gəlirsə, gərək hazır olsun ki, nə zamansa, bir gün gedəcək də. Yəni ona da hazır olmaq lazımdır. Amma gərək işləri belə qurasan ki, o gedəndə heç olmazsa bütün işləri hamısını məsələn əməl eləyib, hamısını yerinə yetirmək olmur. Heç olmazsa əksər çoxluğunu sən bunların hamısını yerinə yetirəsən. Yəni ki, səndən sonra yarımçıq qalmasın nələrsə. Ya da nəsə yarımçıq qalsa, səndən sonra sən məsələn evladların o şeyləri məsələn davam edə bilsinlər. Yəni bir növ belə bir şey. Qorxmaq deyəndə ki, nə bilim adam nədən qorxar? Yəni deyirəm, qorxduğum şeylər hamısı başıma gəlib. Onu da qorxmuram içində. Hətta hər şey hazırsınız həyat. Mən hazıram hər şeyə. Həyat sürprizlərlə doludur. Yəni həyatın sürprizlərinə bu sürprizlər olmasa maraqlı olmaz yaşama. Mən hər səhər desəm ki, mən səhər duracağım, gedəcəyəm filan yerə. Filan şey, filan yerdə mənə filan şey adamla görüşəcəyəm, mənə deyəcək filan şey bəlli olacaq. O maraqsız olar. Həmişə qapıdan çıxırsan bilmirsən nə olacaq. Yuxudan oyanırsan bilmirsən nə olacaq. Bu doğrudan çox maraqlı bir faktdır. Əgər mən heç musiqili məktub yazmışsınız. Yəni hər kəs öz sənətkar özünü öz sənətində ifadə edir. Kiməsə azacıq olsa belə. Nə eləmişə? Musiqili məktub. Siz kəndisində uğurlarınızı musiqilə kiməsə bildirəmsiniz. Musiqini məktub deyəndə ki, bir növ gəlirəm, simvoldur. Məsələn, mən mahnını yazıram, başqa bir musiqini yazıram və təqdim eləyirəm. Həmin o təqdim etmək cəmaata, millətə, bu hələ məktub kimi bir şeydir. Mən məktub yazmışam, musiqi əsərimi və sizə təqdim edirəm. Qulaq asın, bəyənirsiniz, bəyəndiyi bəyənirik, bəyənmişdiyi bəyənmirik. Yəni ki, budur. Bunlar hamısı hələ bir məcazi mənədə hələ mənim yazıb təqdim eləməyim, hələ məktuba bənzər bir şeydir. Ya da ki, qabaqlar eləyiblə yadıma gəlir 60-cı illərin ortalarında, əvvəllərində. Belə baraca bir kardon üstündə yazırdılar musiqini və qoyurlar konvertin içində göndərirdilər kiməsə məktub. O ayrı şeydir. O da ayrı bir romantik. Qabaqlar, yəni Sovet vaxtında çox romantik olardı, indi romantika yoxdur. İndiki gənclərə baxıram, yəni indiki gənclərdə o romantizm yoxdur. Onlar biz gördüklərimizi görməyiblər. Onlar biz keçən yolları keçməyiblər. Yəni belə baxanda bir növ bir şeydir də. Məsələn, başqa adam deyə bilər ki, Eldar gör nə danışdı. Biz məsələn aşıq-aşıq oynamışıq. Biz məsələn pajar oynamışıq. Nə eləmişik? İndiki uşaqlar gözünü açanda hamısı evində kompüter, papası babası almış kompüter. Bütün günü kompüterdə, internetə girir, məndən neyin. Yəni o uşaqlığı görməyiblər. Mən o romantikanı görmüşəm. Məsələn, məktəbdən çıxardıq biz. Məsələn, çox şatala gedərdik. İndiki uşaqlar da gedirlər şatala. Bunlar dafason gedir, mən səsəbimi ötürmürəm. Mən deyəm, bunlar maraqsızdırlar. Bizim kimi getməzdilər. Biz deyorsun, yağış yağırdı. Çıxırdıq bütün sinifdə, qaçırdıq şatala. Şatal bir sürü də, dərsdən qaçmağa deyirlər.
Çıxır diyor, yağış yağır. Şalvarlarımızı, ayakkabıları çıxardım sonra bunları. Şalvarı çırmalıyordu. Aa, yol gezirdik şəhərdə. Baxırdılar məsələn bizə. Məsələn, çox bərənçi şeylər olur. Məsələn, yığılırdı. Kimin cibində 30 köpük, kimin cibində 1 manat, kimin cibində mənim. Məsələn, bu Venesiya var, bulvarda burada, restoran. Yığılırdı, məsələn, 5 manat saat yığılırdı, 10 nəfər, 15 nəfər yığılırdı burada, hə. Gəlirdi, zakaz verirdi, nəsə, yığılırdı. Bunlar hamısı romantikadılar. Yəni, mənim uşaqlığımla bağlı bu şeylərə baxıram da orada mən görmüşəm o həyatı, o romantizmi. Mən indi baxıram, mənim uşaqlarım, mənim evladlarım necə yaşayırlar və qardaşlarım uşaqları və ümumiyyən gənclərə baxıram. Hamısının başı neyse karışıb, hamısı işlə məşğuldur. Yəni, bunlar o uşaqlığı, o gəncliyi eləmirlər. Bizim vaxtımız olur, mənim vaxtım olur. Səhər almış yoldaşlarımla bilet samolyota, gedmişik Moskvaya. Yiyib içmişik, gezmişik özümüz üçün. 19-20 yaşından danışıram mən. Minmişik axşam samolyota qeyrib gəlmişik Bakıya. İndikilər o şey eləyirlər, yox. İndi ancaq, məsələn, o vaxtı məsələn, adi adamlar bu şeyləri eləyə bilərdilər. İndi amma ancaq, məsələn, varlı adamlar məsələn eləyə bilir onu. Belə bir şey. Bəlkə o vaxtı siz riskə gedirdiniz, yəni indiki övladlarınız o riskə getməkdən qorxurlar. Sizin bəlkə biraz qorxunuz var işlərində. Yox, qorxmurlar. Mən çünki çalışıram öz övladlarıma elə tərbiyə verim ki, elə onlara daha çox tərbiyə vermişəm ki, onlar biraz müstəqil olsunlar, yəni müstəqil düşünməyi bacarsınlar. Yəni, indi iki zamanda müstəqil düşünmək, müstəqil hərəkət eləmək, yəni müstəqil olmaq çox vacibdir. Məsələn, iş öz yerində, gəlir həm də yaşayarsa, sabahları gəldirəm, mən bağlıram hamısına Allah Taala ilə, ruhla. Sabah hamımız ölüb gedəcək, bu cisim gedəcək yerin altına, amma bu cismi yaşadan, deyirlər, ürək, ürəkdir, ruhdur insanı yaşadan. Bu ruh çıxdı, getdi ora. Sabah soruşdurlar ki, Ay adam, sən kimin bədəni deyildin? Sən nə eləmsən bu həyatda? Nə görmüsən bu həyatda? Heç olmazsa bu danışsın, düşün ki, bax, gezmişəm, yemişəm, içmişəm, mən də dənizə getmişəm, mən başqa ölkələrə getmişəm, uşaqlığımı uşaqlıq kimi eləmişəm, cavanlığımı cavanlıq kimi. Yəni, normal bir həyat sürmüşəm. Yoxsa biz səhidik baxıram, əsasən hamısı dönüb robotu, hamısı pul dalınca qaçırlar, hamısı pul, iş, yəni ki, bu da lazımdır. Bu olmalıdır 10-15 komponentdən biri. İnsan məsələn, o qədər adam tanıram mən ki. Məsələn, cibində pul yox, amma görürəm ki, elə yaşayır ki, məsələn, çox az pulu var, amma çox gözəl yaşayır məsələn bu adam. Çalışır hər şey, pis şeyləri özündən, məsələn, o fikirləri uzaqlaşdırır, onu Avstraliyanın özündən uzaqlaşdırır. Yəni, bacarmaq lazımdır bu şeyləri eləmək. Çox adam eləyə bilmir o şeyləri. Keşkə Allah Teala herkese elə bir ömrə qismət eləsin ki, inşallah. Hər öz ömrün yaşayır. Herkes öz yoluna gəlir. Hər öz ömrün yaşayır. Herkes o dünyada özünü cavab olacaq, yəni şübhəsiz ki. Yəni, bilsən, əsas odur ki, özümüzdən sonra nəsə iz qoyaq gedik. O da müəyyən bir vaxt o iz gedir. Məsələn, elə bir tərəf baxasan, məsələn, dərzəndə katir gedir. O gedir, uzaqlaşana qədər müəyyən bir iz var. Laf göz uzaqlaşanırsa, o iz itir batır. Bax, bu insan özündən sonra qoyduğu adda, məsələn, belə bax, o həmin o iz kimi itir batır. Bu çox təktik hallarda, məsələn, kiminsə izi görürsən ki, əsrlər boyu yaşayır. Hələ sadəcə olaraq gəldirəm, Nizamidir, Xaqanidir, Nəsimidir, gör, hələsə 6-7, 9-10 əsr məsələn, bunların adı, məsələn, Məhəmməd Peyğəmbər, gör, neçə əsrlərdir bu ad yaşayır və yaşayacaq dərə bundan sonra. Yəni, iz qoyub gedib özündən sonra. Yəni, öz əməli ilə. Bax, budur məsələ. Ben hər kəsin, yəni sizi çox yorumlayacaq. Mən yorulmamışam, söhbətullah söhbət edəyək. Hər kəsin öz sənətində, yəni, şlyager hesab olması bir mahnısı var. Bir musiqisi var. Yəni, kimin? Özünü ifadə etdiyi bir musiqisi var. Özünün, yəni, zirvədə duran bir şlyagerə var. Sevdiyi, tam özünü, yəni, gördüyü bir sənəti var. Siz hansı musiqinizi, hansı dəstənizi? Özümü. Özünüz üçün şlyager hesab edirsiniz. Mən özüm heç bir şlyager hesab eləmirəm. Şlyager başqa şeydir. Yəni, popüler, şlyager popüler mahnıya deyirlər. Yəni, onlar bir də ürəyimə yatan musiqini bəlkə deyilsə, məndə onlar 1-4, 2-4 açığı yazdığım nə qədər əsərlər var. Həm klassik janrda, həm mahnı janrında, həm başqa teatr, kino musiqi janrında. Mənə demək olar ki, hamısı, hərəsinin öz yeri var burada. Deyə bilmərəm ki, bu pisdir, bu yaxşıdır.
Deyə bilərəm ki, məsələn, özüm-özümdə burada mən xaltura eləmişəm. Bu yaxşı temadır. Mən bunu axıracan işləməmişəm. Xaltura eləmişəm. Amma deyim ki, o pisdir deyə bilmərəm. Evladları da eləncə deyə bilməzlər ki, bu yaxşılıq olsa pisdir. Amma şlyager kimi mən açığı mahnı janrında Tofiq Quleyevin mahnılarını, Rauf Hacıyevin mahnılarını, Cahangirin mahnılarını, Seyidin mahnılarını, Emin Sabit olduğu mahnılarını, da yazılmamalı. Mən onları daha çox sevirəm. Yəni onları mən şlyager sayıram. Sizin musiqiləriniz elə bir peyvan mənim. Yəni Fuatlı Təvazi Çalışan da uzaq olsa, kimisə kədərli məhsul çağlarında sizin bəstələrinizi dinləyib rahatlıq tapır. Yəni qəlbini oxsunluyorsunuz. Siz öz bəstələrinizdə, özünüzün elək çağlarınızda hansı musiqini dinləyib siz rahatlıq tapırsınız? Ya bəlkə öz mahtarınızı dinləmişsiniz? Mən o elə vaxtlarımda heç musiqiyə qulaq asmıram. Sakitlik. Çox vaxt elə vaxtlarda imkanım oldu ki, gəlirəm dəniz qırağına. Çünki bu dənizin ləpələri, bu səs mənə elə gəlir musiqidən 1000 qat yaxşıdır. Elə anlarda. Mən çalışıram musiqi qulasmayın onda. Bu hazır musiqidir, yəni Allah Teala'nın yaratdığı musiqidir. Yəni bizim elə danışdığımız bu səs də Allah Teala'nın bizə yaratdığı səsdir. Yəni səslər çoxdur. Şimşəyin gürültüsüdür, dənizin səsidir, küləyin səsidir, insan səsidir. Bunlar hamısı Allah Teala tərəfindən verilən bizə bir bəxşişdir. Son olaraq, Eldar müəllim, bu həyatı sizcə realist olaraq yaşamaq asandır, yoxsa romantik bir insan olaraq, həyatlərlər olaraq yaşamaq daha asandır? Məli, gəl, realist olub romantik kimi yaşamaq lazımdır. Çünki... Görüb ona gəldiniz. Bu da təbiətin bugün bizə bəxş elədiyi bir hədiyə. Deməli, realist olub romantik duyğularla yaşamaq. Yəni reallığa baxıb, realist olub reallığa baxıb, amma gəl də romantik kimi yaşamaq. Düzdür, 100% başa gəlmir bu. Yəni 100% demək olmaq, amma çalışmaq lazımdır. Yəni halva-halva deməyin ağız şirin olmur. Hə, mən səhər duracaq, mən romantik yaşayacaq bu iki günü. Elə deyil, elə olmur heç var. Gəri özün o şərait özünü yaradasan ki, sən elə bir nastroyeni özünü götürüb gələsən ki, yazasan məsələn, elə o cürə, ya da ki, bütün hərəkətlərimi elə şey eləyəsən. Və belə. Çox sağ olun, Ben Məlim. Buyurun. Sənin söhbətə görə, duyulun söhbətə görə sizə yeni-yeni yaradıcılık bulmaları arzuluyorum. İnşallah yani bu hayatta bir o kadar eri hallarla rastlaşmazsınız ki tez tekliğe çekilirsiniz. Biri sen ne diyor? Pisi de yaxşısı da ikisi de mühendir. Yani ki demiyor olmaz ki pis şeyden. Yani, insan deməli həyatında nə qədər ağ gün var, o qədər də qara gün var. Yarı bayağı. Yar, hər şey yarı bayağı. Məsələn, bayağı günəş çıxır, məsələn, səhər, gecə məsələn də və yaxud da məsələn, dedim sənə, hər şeydə sən tam tarazlıq var. Yəni, hər şey 50-50-yədir, hər şey tam tarazlıqlandır. Adam var, məsələn, hər dəfə deyirsən, mən xoşbaxtım. Xoşbaxtlıq, ömür boyu xoşbaxt olmaq olmur. Xoşbaxtlıq andır. Bunlar həyatda bir neçə belə anlar olur. Hamısını bütün həyat boyu yığanda, deyim sənə, heç bir həftə yığılmır o xoşbaxt günlər. Çünki bunlar anidir. Yerdə qalan günlər hamısı belə, sən belə, nəsə belə seris deyirlər, belə boz kimi bir şeydir bu. Yəni adi günlərdir. Baxırsan, məsələn, o pislə, yaxşı, qarı ilə, ağ, bunlar eynidir. Bunlar məsələn, bütün insan həyatında 20% bu təşkil edirsə, yerdə qalan 60% həmin o reallıq dediyin şey, yəni reallıqdan doğan o gündəli, yəni elə belə səhər durdun, çörəyi yedin, işə getdin, qayıtdın, işdən gəldin, başını qoydun, yatdın, yenə səhər getdin. Yerdə qalan bu budur. Hə belə. Çox sağ olun, Eldar müəllim. Təşəkkür edirəm. Vaxtınızı ayırdınız. Yox, xoşdur. Belə yerdə adamın vaxtını almazlar. İnşallah yeni romantik görüşlərə İnşallah görürük də. Sağ olun.